Azərqaz Təsavvat Birliyi hər zaman şəhid və qazi ailələrinin müraciətlərini diqqət mərkəzində saxlayır. Bu istiqamətdə görülən işlər çərçivəsində daha iki qazi ailəsinin müraciəti təmin olunub. Salyan rayonunun Daykənd kənd sakini Əli Abbas Qasımov torpaqlarımızın azadlığı uğrunda gedən vətən müharibəsində iştirak edib. O birliyə müraciət edərək ailəsi ilə birgə yaşadığı fərdi yaşayış evinin həyətyanı sahəsinin yaxınlığından keçən qaz xəttinin və qaz sayğacının yerinin dəyişdirilməsini xahiş edib. Birliyin rəhbərliyinin tapşırığı ilə Salyan Regional Qaz İstismarı İdarəsinin Salyan Xidmət Sahəsi tərəfindən qazinin müraciəti qısa zamanda həllini tapıb. Bəyan olun, Qasımov Əli Abbas talib olunur. Torpağımızın azadlığı uğrunda, Füzuli Xocavənd uğrunda gedən döyüşlərdə yaralanmışdı. Xocavənd azadlığı uğrunda yaralandı. Qazinin adalıyla də qaz sayğacının bağlı İstismar İdarəsinin müraciət elədim. Mən müraciətimə baxıldı və bu iş həyata keçirildi. Təşəkkürümü bildirirəm ki, gəldilər mənim işimi, problemi həll elədilər. Salyan rayonunun Kürsəngi kənd sakini Natiq Mayılov da 2-ci Qarabağ döyüşlərində iştirak edib. O, Suqovşan istiqamətində gedən döyüşlərdə yaralanıb. Qazi ona məxsus fərdi yaşayış evinin qazlaşdırılması ilə bağlı birliyə müraciət edib. Birliyin baş direktorunun müvafiq göstərişi ilə vətən müharibəsi iştirakçısının müraciətinin həlli istiqamətində işlərə başlanılıb. Fərdi yaşayış evi təbii qazla təmin edilərək sayğac quraşdırılıb.